Arbi TV'nin onun seri verişinin növbəti qonağı müğənni Zeynəb Həsəni olub, sənətçi sevdiyi insandan anasına görə ayrıldığını etiraf edib. Bir oğlanla danışırdıq, anam bilirdi. 2011-ci ildə həbs olundu. Bir müddət danışa bilmədik. Sonra danışmağa başladıq. Mənə dedi ki, gəl evlənək, mən də həbsdən rahat qalmayım. Anama olanları dedim. Mənə dedi ki, onunla evlənsən südümü sənə halal etmərəm. Şərt qoydu ki, ya o, ya mən. Mən də anama söz verdim ki, o həbsdən çıxan günü ayrılacağam. 2014-cü ildə həbsdən çıxdı. Görüşdük, danışdıq. Ona heç nə demədim. Sağollaşıb gedəndə nömrəni çıxarıb atdım. Əlaqəni kəsdim. Məni çox axtarıb yoxa çıxdım. Onunla ailə qurmaq istəyirdim. Ondan sonra bu istəyimdən vaz keçdim. Artıq kiminləsə ailə qurmaq, gəlinli geyinmək beynimdə yoxdur. Ondan ayrılmaq səbəbimi bilmirdi. Artıq biləcək.